Aprelin 2-si Ağdam rayonu işğaldan azad edilmiş Çəmənli kənd ərazisində 1968-ci il təvəllüdlü Ağdam rayon sakini Nurəddin Feyzoğlu Abbasov heyvan otararkən keçmiş təmas xəttində minalardan təmizlənmiş əraziyə daxil olaraq piyada əleyhinə minanın partlayışı nəticəsində ayağından xəsarət alıb. Xəsarət alan şəxs xəstəxanaya təxliyə edilib. Abbasova yeganə şükür qızı. Həyat yoldaşı sizdə? Bəli. Həyat yoldaşı. Səni zəng elədi mənə ki, bəs minaya düşmüşəm. Mən də dərhal getdim ora. Orada keçid minalı olan yerə. Orada da minaya düşmüşəm. İlkin Həsənoğlu. Hadisə belə oldu ki, yəni xalam zəng elədi ki, düşüb minaya. Biz də təcil getdik, yerə getdik, baxdıq ki, həqiqətən də düşüb minaya. Ambulansla da getdik xəstəxanaya, Bərdiyə. Orada nə çıxdı? Su aradı. Şəhət Nurəddin oğlu. Atam özü zəng elədi ki, bəs minaya düşmüşəm. Anam da mənə xəbər elədi ki, bəs atam minaya düşübdü. Biz də getdik hadisə yerinə. Bərdə Mərkəzi rayon xəstəxanasının təcili yardım şöbəsinin həkimi Vüsal Atayev. 1968-ci il təvəllüdlü şəxs kişi cinsli, ikisi 4-cü ay 2025-ci il tarixində 12:00 radələrində Bərdə Mərkəzi rayon xəstəxanasının təcili yardım şöbəsində hospitalizasiya olunub. Ona sağ baldırın aşağı uç dəbirinin hissə və amputasiyası diaqnozu təyin edilib. Hal-hazırda müalicəsi davam etdirilir, vəziyyəti ağırdır. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır.